Ağcabədi Regional Mədəniyyət İdarəsi Laçın rayon mərkəzi kitabxana sisteminin Xırmanlar kənd kitabxanasının kitabxanaçısı Səmaya Allahverdiyeva. Mən bugün təbii sərvətləri ilə zəngin olan doğma diyarımız Laçınımız haqqında danışacağam. Laçın rayonu Azərbaycanın cənub-qərbində dağlıq ərazidə yerləşir. Cənub-qərb hissəsini Qarabağ yaylası tutur. Qərb hissəsindən Ermənistanla həmsərhəddir. Ürək ağrısı ilə xatırlayaq ki, mənfur qonşularımız 1992-ci ilin may ayının 18-də Laçın rayonunu işğal etdilər. İşğal nəticəsində rayonun 120 kəndini, bir şəhər mərkəzini məhv etdilər. Artıq o illərdən 28 il ötür. Hazırda rayonun əhalisi 59 rayon və şəhərində müvəqqəti məskunlaşmasına baxmayaraq Laçın həsrəti ilə yaşayırıq. Ümid varıq ki, dövlət başçımızın apardığı siyasət nəticəsində Laçınımıza qayıdacağıq. Cansız bir əşyayam, sənsiz inan mən. Qanatsız bir quşam, sənsiz inan mən. Ətirini itirmiş qızıl güləm mən. Mənə məlhəm eylə, sağalt, aylaçın. Yurt torpaq deməkdən yoruldu dilim. Çöllərə, düzlərə dağıldı elim. Zahir, torpaq getdi, büküldü belim. Barı sən...